Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycan ərazisində Tıt1 televiziya kanalının yerüstü yayımının dayandırılması barədə Türkiyə Radio Televizyon Kurumu Genel Müdürlüğünün Bakı Bürosu tərəfindən Radio Televiziya Yayımı və PİK Rabitəsi İstehsalat Birliyinə müraciət daxil olub. Yeni gündəm xəbər verir ki, bu barədə Apaycanomics'in sorğusuna cavab olaraq Teleradio İstehsal Birliyindən bildirilib. Qeyd olunub ki, müraciətdə Tıt1-in Azərbaycan ərazisində kabel televiziya şəbəkələri və internet üzərindən yayımının kifayət hesab olunduğu vurğulanıb. Qeyd olunan əsasda və Milli Televiziya və Radio Şurasının razılığı ilə 5 yanvar 2022-ci il tarixindən etibarən Teleradio İB tərəfindən Azərbaycan ərazisində Tıt1 televiziya kanalının yerüstü yayımı dayandırılıb. ATV Səhər verilişinin 3 əməkdaşı işindən ayrılıb. Bu barədə aparıcı Kamran Yaradanquliyev Facebook səhifəsində qeyd edib.